وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللّٰهِ أَحَدًا. Bismillahirrahmanirrahim. Elhamdülillah. Esselatu vesselamu ala Resulullah. Əmnincə Allah razı olsun. Bu gözəl məclisə görə Allah Teala etdiyimiz ibadətləri qəbul eləsin. Və qardaşımızın da bu qurbanını qəbul eləsin. Allah Teala onun üçün xeyirli, bərəkətli eləsin. Və iftar süfrəsi verildi. Allah Teala bu iftarı bizdən qəbul eləsin və əziyyət olan bütün qardaşlardan razı olsun. Təşəkkür var hamısına, minnətdarlığı var. Təbii ki, hər kəs öz mükafatını qazanacaq və hər kəs öz əcrini götürəcək. Və Allah subhanahu wa ta'ala istəyirəm ki, Allah Teala bizim mükafatımızı hesabsız olaraq versin və bizi ən gözəl xeyirlərlə mükafatlandırsın. Sonra bil ki, sən Ramazan ayındasan və Ramazan bərəkətlə dolu, gözəl bir aydır, xeyirli bir aydır. Hansı ki, Allah Teala bu ayda öz kəlamını nazil edib, öz kitabını bu ayda nazil edib, necə özü öz kəlamında vurur ki, İnnə ənzəlnəhu fi leylətin mübarəkə, biz onu mübarək bir gecədə nazil etdik. Və sonra bu mübarək gecəni qeyd edib, deyir ki, İnnə ənzəlnəhu fi leylətil qadr, biz onu Qədir gecəsi nazil etdik. Və Allah Teala buyurur ki, umumən Quran Ramazan ayında nazil olub. Allah Teala bu şəhru Ramazan ayı Əl-ləzi unzilə fihil Qur'an, orada Quran nazil olub. Sonra Quranın sifətin, Quranın misyasını bəyan edir ki, hudən linnəs, insanları doğru yola yoladır və beyinətin minəl hudə və furqan, o aydınlıqdır, açıqlıqdır və doğrunu yanlışdan ayıran bir kitabdır. Quran-ı Kerim. Quran-ı Kerim nazil olub dünya səmasına Ramazanda. Dünya səmasına Ramazanda nazil olub və sonra Cəbrail aleyhissalam Allahın izi ilə oradan gətirib Peyğəmbər sallallahu aleyhi və səlləmə 23 il ərzində. Quran nazil olub, yəni umumən dünya səmasına Qədir gecəsində. Və Cəbrail aleyhissalam oradan Peyğəmbər sallallahu aleyhi və səlləmə gətirib ayələri çatdırıb. Quran oxu sözündəndir. Quran qara feilindəndir. Oxunan bir şeydir. Yəni oxunan bir şeydir. Oxunan bir kitab. Və yer üzərində ən çox oxunan kitabdır Quran-ı Kerim. Və yetər bunun hər gün oxuyanlarının olması, xüsusən Ramazan ayında ən azından bir dəfə müsəlmanlar onu xətm edir və çox insanlar onu 2 dəfə, 3 dəfə, 4 dəfə, 5 dəfə oxuyanlar var və əllərdən düşmür bu kitab. Və 14 əsr bu kitabın bu minvalda və bu dərəcədə, bu səviyyədə qalması bu Allah Teala tərəfindən nazil olmasına işarədir. Allah Teala buyurur ki, o bir şair sözü deyil, nə də bir kahin sözü deyil, o aləmlərin Rəbbi olan Allah tərəfindən nazil olunmuşdur. Allah Teala bu kitabı nazil edib. Və nazil olma səbəbi də insanlar zülmətlərdən nura çıxsın deyədir. Çünki insan ağlı müstəqil olaraq haqla batili ayırt edə bilməz. Heç kim qalxıb deyəməz ki, mən müstəqil ağlımla təyin eləyə bilərəm düz nədir, səhv nədir. Müstəqil ağlımla, elmimlə mən təyin eləyə bilərəm xata nədir, doğru nədir. Mütləq və mütləq dönürləsi bir məsdər olmalıdır. Allah Teala o məsdəri Quran eləyib və o Quranı izah edən Peyğəmbər göndərib sallallahu aleyhi və səlləm. Hansı ki, hər bir şeyin açıqlayıcısı, izah edəni, müəllimi olduğu kimi Quran-ı Kərimi də izah eləyən müəllim gəlib. Peyğəmbər sallallahu aleyhi və səlləm. Və Peyğəmbər sallallahu aleyhi və səlləmi izah eləyənlər də sahabələr idi. Allah Resulü sallallahu aleyhi və səlləmin əshabı, ətrafı. Çünki onlar öz dövrlərində, yəni Peyğəmbər sallallahu aleyhi və səlləmin olmadığı bir dövrdə yaşadıkları zaman kimlərsə Quran-ı Kərimdən hansısa bir ayəni, hansısa bir məsələ üçün dəlil gətirmək istəyəndə, onlar deyərlər ki, xeyr, biz Peyğəmbər sallallahu aleyhi və səlləmin vaxtında yaşadıq, o bu ayəni bunun üçün deməmişdir. Aydındır, bu böyük bir məsələdir. Hansı ki, bəzi insanlar Quran-ı Kərimin nazil olması və onun paylanılıb
ölüşülməsi və yayılmasını Allah və Rasuluna və sahabələrə bağlayır, amma Quranın anlayışını isə ona bağlamır. Xeyr, əksinə biz Quran-ı Kərimin nazil olmasında, Quran-ı Kərimin anlaşılmasında və yayılmasında sahabələrə, Allah Rasuluna və onun ətrafına bağladığımız kimi həmçinin anlayışını da, onu necə anlamaq lazımdır da onlara bağlayırıq. Çünki bəzi cəmaatlar, bəzi insanlar Quran-ı Kərimə yanaşma tərzi başqadır. Məsələn, onlar deyirlər ki, Quran sahabələrin dövründə yayıldı və onlar bunu hifz etdilər, mənaların başa düşməyərək ötürdülər. Onların funksiyası ötürücülüydür. Amma anlayış qaldı bizə. Bu ayə buna dəlildir, bu ayə buna dəlildir. Bu yanlış bir fikirdir. Onlar daha haqlıydılar başa düşməyə. Çünki onlar birinci əl idilər. Peyğəmbər sallallahu əleyhi və səlləm nazil olan ayələri canlı görürdülər. Bəzi sahabilər Peyğəmbər sallallahu əleyhi və səlləm ayələr nazil olduğu zaman necə tərlədiyini və dəvənin üstündə olduğu zaman necə dəvənin ayağının səhrada quma, yəni vəhyin ağırlığından Cəbrail əleyhissalam nazil oldu Peyğəmbər sallallahu əleyhi və səlləmə və vəhiy ağır kəlamdır, Allahın kəlamı və deyir gördü ki, dəvəsinin ayağı batır torpağa. Allah təala buyurur ki, "İnna sanulqi alayka qawlan thaqila." Biz sənin üzərinə ağır kəlmə endirəcəyik. Və Quran bu cür nazil oldu sahabələrin üzərinə. Yəni sahabələrin üzərinə dərkən, yəni sahabələr gördülər o nazil olmağı. Lakin Peyğəmbər sallallahu əleyhi və səlləm üzərinə nazil oldu. Və Peyğəmbər sallallahu əleyhi və səlləm o ayələri birə-bir onlara izah elədi, çatdırdı. Bu ayə buna dəlildir. Bu ayə buna dəlildir. Bu ayə kitab əhlinə dəlildir. Və sahabələrin də müəllim kimi öyrədirdi. Məsələn, Muaz ibn Cəbər radiyallahu anhu götürür və göndərir Yəmənə, deyir, ey Muaz, sən kitab əhlindən bir yerə gedirsən. Yəni, sənin bu dəqiqə yaşadığın cəmaat, bunlar Allaha şərik qoşan müşrik cəmaatdır. Məkkə müşrikləri Qureyşlərdir. Bunların ağılı ilə, bunların elmi ilə, bunların örfləri ilə Yəməndəki nəsranilərin, xristiyanların örfü, adəti, bunların elmi səviyyəsi biridir. Onlara kitab verilib. Yəni, onlar xristiyanlar özlərini bir kitaba nisbət edirlər. Sən onlarla danışmağa gedirsən. Birinci onları bu şeyə çağır. Əgər bunu qəbul etsələr, o zaman bunu dinən. Yəni, əgər bunu qəbul eləməsələr, yəni keçmə o birisinə. Görsədir ki, Quran görsədir ki, müəllim lazımdır. Görsən, adam var, müəllimiz adı yox, heç şey yoxdur, deyir, mən Quran bilirəm. Sən necə bilirsən onu? Aydındır, əgər mismarı taxtaya vurmaq üçün bir şey düzəltmədə gedib şagird dayanmalısan hansısa bir ustanın yanında, hətta sən onu düzgün ədə eləyəsən, kimisə malını zayi etməyəsən, bəs Allahın kitabı necə? Aydındır, hansı ki orada Allah subhanahu wa ta'ala nə qədər misallar çəkib, ağzına misal çəkib. Aydındır. Allah Teala orada fili misal çəkib. Allah Teala orada qarışqana misal çəkib. Allah Teala orada misallar çəkib bizim üçün. Və qövmləri misal çəkib bizə. Quran mütləq izah eləyənə ehtiyac var. O da Peyğəmbər sallallahu aleyhi ve sellem. Və Peyğəmbər sallallahu aleyhi ve sellemin də əməllərinin izahına onun ətrafıydı sahabələr radiyallahu anh, Allah hamısına razı olsun. Ona görə Quran necə nazil olub, necə təbliğ olunub, necə yayılıb, elə onların da anlayışı bizə mühümdür. Bəzi insanlar deyir ki, Quran, demə ayə oxuyur, görmürsə ayə belədir. Qadınlardan biri gəlir Abdullah ibn Məsudun yanına, radiyallahu anh, deyir, ey Abdullah ibn Məsud, eşitmişəm ki, sən deyirsən ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Allah qaşın alan qadınlara lənət eləsin. Və bədəninə döydürmə vuranlara, yəni indiki tatuировka, nakolka vuranlara Allah lənət eləsin, bədənini döydürənlərə. Deyir, bəli, elə deyirəm. Çünki o hədisi Peyğəmbər sallallahu aleyhi ve sellemdən Abdullah ibn Məsud rəvayət edir. Deyir, ey Abdullah ibn Məsud, mən 30 dəfə Quran oxumuşam, amma nə qaşı alan qadınlar barədə, nə də bədənlərini döydürənlər barədə bir ayə görmədim. Deyir, yaxşı oxumamısan Quran. Deyir, axı, yaxşı oxumuşam, haradadır o ayə? Deyir, yaxşı oxumamısan o ayəni. Deyir, bu ayəni oxumadın mı? وَمَا آتَاكُمُ الرَّسُولُ فَخُذُوهُ وَمَا نَهَاكُمْ عَنْهُ فَانْتَهُوا. Allah Rasulü sizə nə versə götürün və nədən çəkindirsə çəkinin. Elə isə mən Allah Rasulundan eşitdim ki,
Görsən hədis lazım. Mən Allah arasında eşitdim ki, belə dedi, bədənlərini döydürənlərə və qaşlarını alanlara Allah lənət eləsin. Allah Rasulü sizə nə verdisə, götürün. Sizə nəyə qədər qoydusa, çəkinin. Ona görə şəriət Quran və sünnədir, yəni Quran və hədisdir və sahabələrin anlayışıdır. Ona görə bir nəfər İmam Şafi Rahiməllahın yanına gəlir. Deyir ki, ey Şafi, Qurana tabi olmağı bildik. Rasula da tabi olmağı bildik. Sahabələrə tabiçilik hardadır Quranda? Onun dəlili nədir? Mən Quranda görməmişim. Elə isə mənə bir dəlildir nə? Şafi Rahiməhullah, Allah rəhmət edir, get, bir həftədən sonra gələrsin. Və kişi gedir. Şafi Rahiməhullah Allahın kəlamını oxumağa başlayır. Quran-ı Kərim. Gəlir çatır Tövbə surəsi 100-cü ayəyə. Allah təala buyurur ki, əvvəlcilər, birincilər, muhacirlər və ənsarlar. Əvvəlcilər, birincilər, yəni ilk iman edənlər. Muhacirlər Məkkədən Mədinəyə gələnlərə deyirlər. Yəni qaçqın gələnlərə, muhacir, hicrət edənlər. Muhacirin və ənsar, ənsarlar və Mədinəlilər. Bunlar sahabələrdir, yəni Peyğəmbər s.ə.v deyil. Sahabələr, Allah deyir ki, birincilər və əvvəlcilər, muhacirlər, Məkkəllər və ənsarlar və onlara gözəl şəkildə tabi olanlar. Allah onlardan razı olar Allahdan. Bir bax, Allah onlardan razıdır, onlar Allahdan, muhacirlər və ənsarlar. Və sonra deyir ki, bu ayəni kim ona haqq bəyan olandan sonra Rasuldan üz döndərsə və möminlərdən qeyrisin yolun getsə. Möminlərdən qeyrisin yolun getsə, Allah bir ona azdığı yola yönəldərik, o da girər, nə pis yerə gedir. Şafi Rahiməllah soruşur ki, kimə haqq bəyan olandan sonra, yəni Quran, Rasuldan üz döndərsə, yəni Muhammed sallallahu aleyhi ve sellemdən, bu sən deyəndir, Qurana tabiçilik və Muhammedə tabiçilik. Və möminlərdən qeyrisin yolunu tutsa, o möminlər kimdir? Deyir sahabələr. Və həmin kişi, Şafi Rahiməllah deyir ki, həmin kişi başını salıb aşağı çöndü, səsi məndən itənə qədər eşitdim ki, deyir ki, tapdı. Yəni, dəlil tapdı mənə. Tapdı. Yəni, ayə tapdı. Ona görə Quran əzəmətli bir kitabdır və onun hər hərfi 10 savabdır. Bismillahirrahmanirrahim 19 hərfdən ibarətdir, yəni 190 savabdır. Və Peyğəmbər sallallahu aleyhi və səlləm bu hədisi deyəndə dedi ki, mən demirəm ki, əlif, ləm, mim bunlar bir hərfdir. Lakin əlif 1, ləm 1, məm isə bir hərfdir. Yəni hərəsi ayrı-ayrıdır. Yəni əlif, ləm, mim 30 savab. Təsəvvürə gətirsən Quran-ı Kərimi oxusan, bu mübarək gündə oxusan, yəni Allah bilir nə qədər savab qazanacaqsan, nə qədər əcr qazanacaqsan. Və həmçinin bir ki, Quran şəfadır sinələrə və nunəzzilu minəl Qur'ani mə huvə şifəun linnəs. Biz Qurandan insanlar üçün şəfa olaraq nazil etmişik və başqadır və şifəun limə fissudur, sinələrdə olan üçün şəfadır. Həmçinin Quran şəfadır xəstəliklərə. Ona görə insan bu kitaba inayət eləməlidir, diqqət eləməlidir, oxumağı öyrənməlidir və 28 hərfdən ibarətdir. Yəni çox çətin deyil. 3 dənə hərəkədir, bir dənə şəddədir, yəni sükundur. Bunları bilsən inşallah, bir-iki dənə də orada şey var, çox deyil. Sən Allahın kitabını oxuya bilirsən. Aydındır. Və özün də özünü bilirsən, nə qədər şeylər öyrənə bilmirsən, nə qədər şeylər həyatda əldə eləmirsən, çalışmısan. Hamısı fikir versən, dünya işlərinin müqabilində olur. Hamısı hansısa bir mənfəət müqabilində olur. Yaxşı, Allahın kəlamı bəs. Oxumamısan və oxuya bilmirsən, hələ də oxuya bilmirsən. Amma məsəl üçün, hansısa bir dənə şirkət sahibi deyir ki, məsəl üçün, ayda 5 min verəm də İngilis dilini öyrən. Görsən, kursa yazılırsa öyrən. Eyib deyil, ha? Yaxşıdır, öyrən, həm də bir işdə, aləm, saxla, amma yəni, Allah üçün, yəni, Allahın kəlamı bəs yəni, nə qədər hörmətlidir. Məsələ də mühümdür, Quran mühümdür. Ona görə gərək fikir verək Quran-ı Kərim məsələsinə. Çünki Allah bunu nazil edib və bu əzəmətlidir və
Sən hələ belə gəlməsin, bu kitab üzərində ölənlər olub, qanlar tökülür, sahabələr bunun üzərində ölüblər, bunun dəvətində ölüblər. Həmzə radiyallahu, yəni, yəqin ki, bizdən yaxşı kişi olub, şəksiz. Peyğəmbər s.ə.v-in əmisi və İslamda ilk şəhidlərdən olub. Uhud döyüşünün şəhidlərindən olub, hansı ki, Peyğəmbər s.ə.v onu çox istəyirdi. O, nə üçün öldü? Yəni, öz nəfsinə görə inşallah ki, yaşayırdı da, Aslan oğluna gedirdi. Biz axşam saat 12-də olanda həyətdə pişik yerdə qorxuruq. 12 dirəm. Aslan oğluna gedirdi tək. Gedib aslan vurub gətirirdi, cahil edirdi. Bu kəlmə üçün öldü getdi. Musa ibn Ömeyr öldü bu kəlmə üzərində. Kəlmə üzərində sahabələr öldülər. Sa'd ibn Muaz kimi falan. Başqa sahabələr 70 dənə. Uhud şəhid oldu. Aydındır. Bunlar normal yaşayırdılar. Nə dünya problemləri vardı, nə yaşayır. Amma bu ayələrin, bu kəlmələrin sənə mənə rahat gəlib çatması üçün onlar Allah qatında öz dərəcələrini aldılar. Lakin bu bir canın müqabilində oldu, yəni bir həyatın müqabilində oldu. Ona görə əzəmətli kitabdır və insanlar bunu oxuyurlar və əzbərləyirlər. Sən cəhd elə, örgən, yenə deyirəm 28 hərfdir, çətin bir şey deyil. Hərfləri öyrənirsən, sonra hərflərin ortada yazılışı var, əvvəldə və axırda yazılış formaları var. 3 dənə hərəkədir, bir dənə şəddədir, bir dənə sükundur, bir də 1-2 dənə orada belə məsələlər var. Müəllim sənə desə, bəlkə, yəni otursan, bir həftə dalbadan müəllimlə, bir həftə ara kəsilmədən gəlib getsən, oxuyacaqsın. Aydındır, inşallah çalış, istifadə elə o məqamı, yəni oxumamış köçmə. Bəzədir ki, filan kesin üstündə Quran oxuyarsan. Nə mənası var o Quran oxuduğun üstündə? Özü oxumamış. Mən həmişə deyirəm, məsciddə gedin. Yoxsa gəlib aparacaqlar. Gedin məsciddə. Öz ixtiyarını olmayanda aparacaqlar səni. Kiminsə çiynində. Allahın sənə verdiği ayaqlarla gedənməyiz. Kimlərinsə ayaqlarının gücü ilə çiynlərdə gedəsin. Sənə lazımdır. Lazım deyil. Heç kimə lazım deyil. Aydın ona görə ehtiyatda o, elə bilmə. Həyat belə qısadır, həyat azdır. Allah təala buyurur ki, nə qədər qaldınız? Allah deyir ki, ya Rabbi, mən bir gün qaldı, yoxsa bir gündən az qaldı. Allah bizi sayanlardan soruşur, yəni mələklərdən soruşur. Allah mələklərdir ki, az qaldı. Ama 80 il qalan var, 70 il, az da yox. Deyirsən, hələ bir ay var. Amma bir ay gəl ki, zaman teri gəldi keçdi. Aydındır. Belə, o qədər Peyğəmbər s.ə.v barmaqlarını birləşdirir, mən və qiyamət saatı belə göndərildik. Mən və qiyamət saatı belə göndərildik. Yəni, yaxın an qiyamət saatı. Birləşdirdi barmaqlarını. Allah kömək olsun. Yəni, Quran-ı Kərim əzəmətli kitabdır. Təbii ki, çox danışmaq olar fəzilətindən. Və fayda olaraq deyim, eyb etməz. Bizim bir yaxın dost var idi. Daha doğrusu, həm də ibadət əhli qardaşımızdır. Həkimdir. Həkim idi. Bir Almanya'ya getmişdim, kursa getmişdim. Orada bir mərhələ var, onu keçmək üçün. Böyük bir Alman müəllim idi, gəldi bizə dərsdir, böyük həkim idi. Və deyir, universal bir həkim idi, hər yerdən bilirdi. Yəni insanın baş, göz, bütün belə universal böyük bir akademik idi, böyük bir müəllim idi. Deyir, o bizim bir dənə mühazirə verdi orada. Bütün bədənin bütün orqanlarının işlədilməsi, yəni o orqanın əzələ yığması, güc yığmasından danışdı və gözdən danışdı. Deyir, gözün ən gözəl əzələ yığması, o elə bilmirəm, doğan əzələsi necə olur, nətər olur, sahənin mütəxəssisləri bilər. Və gözün ən gözəl masajı Quran oxumaqdır. Deyir, amma iman eləmə, kafir edir. Çünki Quran oxuyanda deyir, göz masaj olur. Çünki orada hərflər biraz əyri, göz istər-istəməz orada hərəkət edir. Ama deyən ki, gözün əzəllərini gücləndirir. Hələ bizim bilmədiyimiz nə qədər fayda var. Hələ bu, hələ belə indi bir dənə alim 14 əsr keçib, nəsə kəşf edir belə. Aydındır. Ona görə Allah nə əmr edirsə, xeyirdir, nə qadağ edirsə, şərdir. Allah razı olsun. Və elə bunları demək istəyirdim. Allah kömək olsun. Sallallahu aleyhi ve sellem.